artık Ermenistan'da halihazırda diktatura hüküm sürür. Bu kaçılmaz faktör. Siyasi apanyetler təqib olunur, həbs olunur. Konstitusiyaya qanunsuz dəyişikliklər edilir. Deməli, hakimiyyət bölgüsü tamamilə pozulub. Qanunvericilik hakimiyyəti, icra hakimiyyəti, məhkəmə hüquq sahəsi artıq bir adamın əlindədir, bir alət. Və bu diktatura möhkəmlənir. Və eyni zamanda Ermənistanda korrupsiya, talançılıq, rüşvətxorluq, qohumbazlıq kütləvi xarakter alır. Zəngin iş adamlarına qarşı cinayət işləri açılır, sonra da onlar məcbur edilir ki, onlar bir fond yaradıblar, o pulları köçürsürlər fonda, o fonddan da bunlar çəkilir, mənimsənilir. Yəni bugün Ermənistan baş naziri və onun yaxın qohumları, onun ətrafı bir rüşvətxorluq rəmzinə çevrilib Ermənistanda. Kim sənin kişi bu, Ali?